Gədəbəyin Musayal kəndində bütün evlər satışa çıxarılıb. Evlər su qiymətinədir deyə bilərik. Cəmi 1000-2000 manata ev almaq mümkündür. Hər halda sosial şəbəkələrdə bu barədə məlumat paylaşılıb. Musayal kəndi Dəyəqarabulax inzibati ərazi vahidliyinə daxildir. Dəniz səviyyəsindən 1870 metr yüksəklikdə yerləşən kənddə həqiqətən mi bütün evlər həm də bu qiymətə satışa çıxarılıb? Deyilənlər doğrudursa, niyə belə bir hal yaşanır? Əməkdaşlarımız cibinə 1000 manat qoyub həmin kəndə yollanıb ki, deyilənlər doğrudursa, bir dənə də biz ev alaq. Təbii ki, bu bir zarafatdır. Baxaq görək, gündəmə gələn kənddə nə baş verir? Gədəbəydə bu gördüyümüz kənd demək olar ki, satılır. Bu Eyvaz dayının dəvətinlə gəlmişəm Bakıdan. Ay kənd uşaqları, ay sizin başınıza, ay kəndə qayıdın, ay bu valla gözəl kənddir. İstədiyiniz evləri alarsınız, tək qalmışam bu kənddə. Burada hazır evlər, təsəvvür edin ki, 2000 manata, 1000 manata, 3000 manata. Son günlər sosial şəbəkələrdə Gədəbəy rayonunda bütöv bir kənddə olan evlərin hamısının satışa çıxarılması haqda məlumat yayılıb. Məlumatda qeyd edilirdi ki, bu kənddə olan evlərin 1000 manatdan başlayaraq 3000 manata qədər qiyməti var və bütün evlər bu kənddə satılır. Hal-hazırda biz həmən kənddə Gədəbəyin Musayal kəndindəyik və burada olan real vəziyyətlə sizi də tanış edəcəyik. Yağışlı, çiskinli, dumanlı bir havada kəndə gəldik. Kənddə bir neçə sakinlə rastlaşsaq da evlərin əksəriyyətində yaşayışın olmamasını gördük. Lakin bütün evlərin satılma halına da rast gəlmədik. Qeyd edim ki, Musayal kəndində gördüyünüz kimi bir çox evlərdə hal-hazırda yaşayış yoxdur. Burada qalan bəzi sakinlər qeyd edirlər ki, bu yalnız qış mövsümündə belə olur. Hal-hazırda bir kənddə yaşayış var. Qışda rayonda yaşayıraq. Yayda gəlib burada yaşayırıq. Hamı təsərrüfatla məşğuldur, evdarlıqla məşğuldur. Qış vaxtı gedirlər Ceyran çölünə, yay vaxtı gəlirlər burada saxlayırlar. Musayal kəndinin əhalisinin əsas məşğuliyyətini kənd təsərrüfatı əkinçilik, maldarlıq və heyvandarlıq təşkil edir. Hazırda kənddə 6 ailə yaşayır. Son 6-7 ildir ki, kənddə yaşayan sakinlər qışda malqarası ilə birlikdə Şəmkir rayonu ərazisinə gedir. Yay fəslində isə qayıdırlar. Bəzi evlərdə isə artıq yaşayış yoxdur. Göz masanın burada yaşamışam, ağlım kəsəndən burada böyümüşəm. Kənd şəraitləri də nə biraz kənd yerdə, yəni çətinliyi də olur, asantlığı da olur. Hanı kənd sakinləri? Heyvanlarla bağlı, yəni gidiblər də, yəni Aran zonasına, Şəmkirə. Musayal kəndini son günlər məşhurlaşdıran kənd sakini Eyvaz Bayramovu da elə kənddə gördük. O kəndin bütün evlərini yox, yalnız onun özünə, anasına və iki əmsinə aid olan evi satmaq fikrindədir. Əksinə o kənddə yaşayışın daha da canlanmasını istəyir. Anamın evi var, özümün evim var, iki də əmmin evi. Onlar mənə demişdi ki, satdın, özüm də satmaq istəyirəm. Çünki gəl-get çətindir, yolumuzu biraz sevzadadır. Qışda köçür. Yazda gəlirlər. İndi bu dəqiqə hamısı gələcək. Neçə nəfər var kətdə hazırda? Hazırda 4-5 nəfər var. İndi bir 10 nəfər də bax hazırlaşıblar gəlməyə. Kənd icra nümayəndəsinin sözlərinə görə hazırda kənddə bir neçə ailə yaşayır. Buranın 105 nəfər əhalisi var. 48 ev təsərrüfatı var. Qışda bəzi sakinlərimiz təsərrüfatla məşğul olmaq üçün malqarasıyla bağlı köçürlər, gedirlər Şəmkirə, oktyabrın axırında. Və aprel ayının əvvəllərindən hamı gəlir, qayıdıb öz təsərrüfatında, öz evində. Kənddə evlərin qiymətinə gəlincə, Eyvaz dayı bildirdi ki, o öz evini 5000 manat dəyərində satmaq niyyətindədir. Qeyd edək ki, kənddə mavi yanacaq rahat yol olmasa da, kəndin suyu və elektrik enerjisi cəhətdən heç bir problemi yoxdur. Mədinə Niknəcəd, Saadət Ayazqızı, ATV Xəbər, Gədəbəy.